Qarabağa humanitar yardım adı ilə silah taşıyan Rusiya hərbi yük təyyarəsinə Azərbaycanın hava məkanı üzərindən uçuşa icazə verilməyib. Konkret AS xəbər verir ki, bu barədə İranlı ermənipərəst jurnalist Xəyal Müəzzim Telegram kanalında bildirib. Qarabağa 12 ton humanitar yardım aparan Rusiya hərbi hava qüvvələrinə məxsus AN-148 yük təyyarəsi İran hava məkanı üzərindən uçarkən Azərbaycanın hava məkanı üzərindən uçuşa icazə verilməyib. Azərbaycan tərəfi bəyan edib ki, Rusiya silah tədarük edib, deyə jurnalist yazıb. Nəticədə təyyarə İran ərazisindən uçmalı olub. Əminəm ki, xalq sonda başa düşəcək ki, Qarabağsız Ermənistan yoxdur. Konkret AS xəbər verir ki, bunu jurnalistlərlə söhbətində Hayastan fraksiyasının deputatı Vahay Akopyan deyib. Qarabağda görünməmiş bir hadisə baş verdi. Bütün qüvvələr öz siyasi baxışlarını bir kənara qoyub birləşdilər. İndi növbə Ermənistandadır. Bizim dediklərimizin hamısı reallaşdı. İndi təmiz su hövzəsinin qarşısında dayanmışıq. Hə, yox məsələsi həll olunur. Əminəm ki, xalq sonda başa düşəcək ki, Qarabağsız Ermənistan yoxdur. Akopyan deyib.